İgid, cəsur mənalarını verən Alparslan adını verib. Şəhidimizin İgid balası böyüdükcə vətən müharibəsi qəhrəmanı adını tez-tez eşidəcək və atası ilə fəxr edərək onun kimi vətəninə bağlı olacaq. Çünki Camalı yetişdirən ana nəvəsinə də həmin tərbiyəni verəcək. Atasının arzusu ilə Alparslan adlandırmışdı özü onu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Arzu eləyərdim ki, mən də balam atası kimi igid olsun, qəhrəman olsun. Vətəninə, elinə sadiq bir vətəndaş olsun. Atası kimi vətənin çox sevsin. Alparslan atasının canını qurban verdiyi vətən torpağında dünyaya göz açdı. Şəhid Camalın döyüş yoldaşları da onun balasını görməyə və şəhid dostlarının anasına göz aydınlığı verməyə gəlmişdilər. Belə günlərdə dostlarının ailəsini tək buraxmır, onların sevincinə şərik olurdular. Baş gizir Camal İsmayılov ötən ilin 23 oktyabrında Laçın dəhlizi uğrunda gedən döyüşlərdə şəhid olub. Ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə görə Prezidentin sərəncamına əsasən Camal İsmayılova ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı adı verildi. Həmçinin şəhidimiz Camal İsmayılov ölkə başçısı tərəfindən ölümündən sonra Vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalı ilə təltif olunub. Boyu atası kimi uzun, hündür boy, onun kimi də igid olacaq. Atasının da yolun 18 il sonra davam edəcək, hərbiçi olacaq. Atasının istədiyi kimi. Üçüncü evladıdır. Oğlum vətən üçün 18 il çalışdı. Mərdanə döyüşdü. Şəhid oldu. Söz yox, vətən uğrunda ölməzsənsə vətən olmaz. Mən oğlumla fəxr edirəm. Qeyd edək ki, şəhid Camal İsmayılovun övladı Alparslanın zəruri xərcləri Yaşad Fondu tərəfindən qarşılanıb. Ümumiyyətlə, şəhidlərimizin övladı dünyaya gələrkən fond tərəfindən analara 1000 AZN təqdim olunur və dünyaya yeni göz açan körpələrin adına 5000 AZN-li hesab açılır. Həmin hesaba vəsait fonda edilən ianələr hesabına toplanan məbləğdən köçürülür. Həmin məbləğin üzərinə mütəmadi olaraq faiz toplanacaq və həmin şəhid övladı 16 yaşına çatdıqdan sonra toplanan məbləği çıxara biləcək. Şəlalə Ağaşirinova, Tural Qasımov, ATV Xəbər.